Hele ilkin malumatlardan başlayaq. İndi deyəcəklərimi qeyd eləsəz yaxşı olar. Çünki maskalardan danışırıq və maskaların üzümüzdə təsirini artıracaq ön bilgiləri vermək istəyirəm. Onları qeyd eləyək, ondan sonra keçək məhsullarımıza. Əvvəlcə, maska tətbiq etməzdən əvvəl üzümüzü yaxşıca təmizləməliyik. Bir təmizləyici vasitəsilə üzümüzü təmizləməliyik. Bu, təmiz dəriyə maskanı tətbiq eləməliyik ki, daha çox təsirli olsun. Təmiz dəridə maska daha çox təsir edir üzümüzə. Yəni, bütün makyajı, kiri, yağı üzdən təmizləmək lazımdır. İkinci olaraq, bu istəyə bağlıdır. İstəsəz edə bilərsiniz, istəsəz etməzsiniz. Məsələn, əvvəl bir peeling etsəz daha yaxşı olar. Dəridəki ölü hüceyrələri təmizləmək üçün. Bu addım maskanın dərimizə daha yaxşı nüfuz etməsinə şərait yaradar. Yaxşı olar ki, əvvəlcə peeling edəsiniz, sonra maska istifadə edəsiniz. Daha sonra maska mütləq əllərimiz tətbiq edərkən əllərimiz təmiz olmalıdır və yaxud da təmiz bir fırça yardımı ilə tətbiq edə bilərsiniz. Maskaları qətiyyən göz ətrafı, dodaq ətrafına tətbiq etməməliyik. Bu həm göz altında, həm dodaq ətrafında qıcıqlanma yarada bilər. Saxlama müddəti nə qədərdir maskaların? Hər bir maskanın üzərində qeyd olunur. Adətən bu 10 dəqiqədən 20 dəqiqə arasında olur. Bəzi maskaları 30 dəqiqədə saxlama olur. Məsələn, karbon maskası 30 dəqiqə saxlanmalıdır. Bu müddətdə gözləyirik. Nə qədər müddət verilibsə, o müddətdə saxlamaq lazımdır. Ondan artıq və yaxud da az saxlamaq olmaz. Məsələn, üzərində 20 dəqiqə yazılıbsa, amma siz yarım saat saxlayırsınızsa, bu dərinizə zərər verə bilər. Və yaxud da 15 dəqiqə saxlayın yazılıb, amma siz 10 dəqiqə saxlayırsınızsa, bu da maskanın təsir etməməsinə səbəb ola bilər. Ona görə də maskanın üzərində nə qədər vaxt yazılıbsa, ona əməl etmək vacibdir. Daha sonra maskanın təmizlənməsi. Maskanı təmizləyərkən mütləq ilıq sudan istifadə etmək lazımdır. Soyuq su, qaynar su olmaz. Üzümüzü yuyanda belə həmişə ilıq sudan çalışın, istifadə eləyəsiniz. Əgər soyulan bir maskadırsa, məsələn, karbon soyulan maskadır bizdə, çox birdən-birə üzdən dartıb çıxarmaq olmaz. Yavaş-yavaş üzünüzü zədələmədən çıxarmalısınız. Gir maskaları necə silinməlidir üzdən? Yaxşı olar ki, bir nəm tampon vasitəsilə və yaxud da nəm bir dəsmal vasitəsilə yavaş çox üzümüzü dartmadan gil maskasını üzümüzdən təmizləyək. Gil maskaları üzdə çox qurumamalıdır. Biraz nəm halda saxlanılmalıdır. Çox quruduqda üzümüzdə istəmədiyimiz qırışlar yarana bilər və daha da üzümüzü quruda bilər. Buna da diqqət etsəz yaxşı olar. Və sonraki addım maskanı tətbiq elədik, qurudu, yudu. Ondan sonraki addım nəmləndi. Mütləq dərimizi nəmləndirmək lazımdır. Belə, demədiyim başqa nə qaldı? Bir də maskaları nə qədər müddətdən bir istifadə etməliyik? Mütləq dəri tipimizin ehtiyaclarına uyğun olaraq maska seçməliyik və həftədə maksimum 1-2 dəfə istifadə etmək olar. Onun artıq istifadəsi tövsiyə olunur. Əgər həddindən artıq maska istifadə edəsəz, məsələn, xanımlar yazırlar, oksigen maskanı, məsələn, 2 gündən bir istifadə edənlər var. Bu düzgün bir yanaşma deyil, bu dərimizi qıcıqlandıra bilər, dəri bariyerimizi poza bilər. Ona görə də həftədə 1-2 dəfədən artıq istifadə etmək olmaz. Belə, əgər ehtiyaclarına uyğun olaraq necə seçməliyik? Məsələn, quru dəridirsə, əsasən nəmləndirici maskalara üstünlük verməliyik. Yağlı dəridirsə, gil və yaxud da kömür tərkibi, yəni karbon maskalardan istifadə edə bilərik.
Bunların hər birini indi təlim müddətində deyəcəm hamısını. Bir də həssaslıq testini yoxlamaq lazımdır mütləq. Əgər yeni bir maska istifadə edəcəksinizsə, ilk öncə allergik reaksiyanın olub-olmadığını yoxlamaq lazımdır. Bu təkcə maskalara aid deyil, təbii ki, bütün məhsullara aiddir. Belə, bir də maskaları yaxşı olar ki, maska istifadə etdikdən sonra dərimizdə həssaslıq yarana bilər. Ona görə çalışmaq lazımdır ki, günün saatları yox da, daha saatlarında maskalar tətbiq olunsun. Ümid edirəm, bunları qeyd elədiniz. Çünki maksimum fayda üçün bu sadaladıqlarına diqqət etmək lazımdır. Bura qədər sualı olan varsa qeyd eləsin, baxın. Sonra davam edək. PDF-i atacağım, təlim bitəndən sonra atacağım qrupuna, rahat olun. Belə, maskalar da öz aralarında bir neçə növə bölünürlər. Məsələn, kömür maskaları, gil, nəmləndirici, sakitləşdirici, peeling təsirli maskalar və s. Hamısına indi bir-bir baxacaq. Görək, bunlar hansılardır. Quru dərini peeling gelə, pirinç özünü deyirsiniz, deyəkdim ki, bəli, təmizləmək olar. İlk öncə baxaq kömür maskaları. Kömür maskalarının xüsusiyyəti nədir? Kömür maskası deyəndə bizdə karbon maskasını nəzərdə tuturuq. Onların adı hamısı bir yerdə kömür maskası kimi. Bunların xüsusiyyəti nədir? Əsasən dərimizi təmizləməyə kömək edir. Məsamədəki olan o kirləri, yağları dərimizdə istifadə edirik. Dərimizdəki toksinləri çıxarır. Mat və yağlı dərilər üçün ideal maskalardır. Kömür maskaları, karbon maskaları. Bizdə dediyim ki, var karbon maskası, kömür maskalarına aid. Karbon maskası dəridə həddindən artıq yağ ifrazının qarşısını alır. Yəni, həddindən artıq yağlı dəriniz varsa, həmçinin qara nöqtələriniz varsa, məsamələr genişdirsə, o zaman karbon maska istifadə edə bilərsiniz. Əgər bu kimi problemləriniz yoxdursa, məsələn, həddindən artıq yağlanma problemi yoxdursa, qara nöqtələriniz yoxdursa və yaxud da məsamələriniz geniş deyilsə, o zaman karbon maskası istifadə etməyə ehtiyac yoxdur. Yəni, boşuna istifadə edib dərini zədələməyin. Sadəcə bu saydığım bu problemlər varsa istifadə edə bilərsiniz. Dediyim kimi, qara nöqtələrin təmizləyir, yaranmasının qarşısını alır və o qara nöqtələri təmizlədikdən sonra da məsamələrimizi sıxmağa kömək edir. Dərimizi daha canlı, parlaq göstərməyə yardımcıdır. Bu maskanı necə istifadə edirik? Dərimizə tətbiq edirik bütün üzümüzə, göz altı və ətrafı xaric. Daha sonra gözlüyürük qurusun, 30 dəqiqə ərzində qurumalıdır. Bunu ya qalın, ya da ki nazik təbəqə ilə çəkmək olmaz. Orta bir təbəqədə nə qalın olsun, nə incə ki soyanda da sizə rahat olsun. 30 dəqiqə qurumasını gözlüyürük, sonra ehtiyatla üzümüzdən soyub çıxarırıq. Həftədə bir dəfə istifadə etməyiniz kifayətdir, ondan artıqı tövsiyə olunur. Dediyim kimi, qara nöqtə, məsamə problemi varsa, həddindən artıq yağlı problemi varsa istifadə edə bilərsiniz. Qaysılı peeling krem, bəli, üzə istifadə olunur. Dəriniz həssasdırsa, amma istifadə etməmənizi tövsiyə edirəm. Çünki onun içərisində xırda dənəciklər var, üz-üzü cıza bilər. Ona görə həssas dərilərə tövsiyə olunur. Həssas dərilərdə daha çox peeling
gel istifadə edə bilərsiniz. Yağlı dərilər üçün dedim, karbon maskanı istifadə edə bilərsiniz, gil maskalarını istifadə edə bilərsiniz. İndi yavaş-yavaş hamısını göstərəcəm. Əlavə suallara sonda baxacağım, narahat olmayın. Hamısına baxacağım. Davam eləyək. Arındırıcı maskaya da gələcəm, narahat olmayın. Gəldi gil maskaları. Gil maskalarının xüsusiyyəti nədir? Dəridə bu da artıq yağı udmağa kömək edir, artıq yağlılığı götürür. Məsamələri təmizləyib sıxmaq üçün və sızanaq varsa onu aradan qaldırır və sızanaq əmələ gəlməsinin qarşısını alır. Bizdə nə var? Kahveli gil maskası var və arındırıcı maska var. Arındırıcı maskanı niyə daxil eləmişəm? Çünki onun da tərkibində gil var. Ona görə gil maskalarına aid eləmək olar. Dediyim kimi, əgər dəridə həddindən artıq yağlılıq varsa, məsamələr genişdirsə, sızanaq problemi varsa, daha sonra qara nöqtələrə də yaxşı təsir, qara nöqtələr varsa, o zaman gil maskası və yaxud da arındırıcı maska istifadə edə bilərsiniz. Amma bayaq göstərdim sizə, karbon maskası sızanaqlı dərilərə olmaz qətiyyən. İstifadə etməsin sızanağa meyilli dərlər və siz aktiv sızanağı olanlar. Sızanaqda ancaq kahveli gil maska, arındırıcı maska istifadə edə bilərik. Onlar yaxşı təsir göstərir. Birinci baxaq kahveli gil maskasına. Bu maskada qarışıq yağlı dərlər üçün nəzərdə tutulmuşdur. Ölü dərini dərimizdən təmizləmək üçündür. Dediyim kimi sızanaqdır, qara nöqtədir, məsamə kimi problemləri aradan qaldırmağa kömək edir. Dəriyə parlaqlıq verir, artıq yağlanmadan o yaranan yağlı görüntünü üzümüzdən, onu aradan qaldırır. Əgər daimi istifadə eləsəz, məsələn, həftədə bir dəfə bu maskanı istifadə etsəz, məsamələrinizdə də daralma olduğunu şahidə olacaqsınız. Daha sonra tərkibində küncüt yağı var. Bu yağ nə işə yarayır? Dəridə əgər yanıq ləkələri varsa, onların rəngini açmağa kömək edir, onları sağaltmağa kömək edir. Və həmçində küncüt yağının tərkibində Y vitaminlə zəngindir, bu da dərimizi nəmləndirməyə kömək edir. Yəni, bu maskanı yağlı dərilər istifadə etsə belə, dərini həddindən artıq qurutmur. Y vitamini sayəsində nəmli saxlayır dərini həmçində. Belə, istifadə qaydasına gəlincə necə istifadə edə bilərik? Bir dəfəli istifadə üçün nəzərdə tutulub bilirsiniz bu maska. Bir dəfəyə açıb istifadə etmək lazımdır, saxlamaq olunur. Üzünüzə, boynunuza, içərisində çoxdur, ona görə tək üzə çoxluq təşkil edir, çox gəlir üzə. Ona görə boynuna, dekolte hissəsinə də tətbiq edə bilərsiniz. Nazik bir təbəqə şəklində çəkirsiniz, 15-20 dəqiqə maksimum saxlayırsınız, sonra isti su ilə, isti deyəndə ilıq su ilə təmizləyirsiniz üzdən. Bu qədər, həftədə bir dəfə istifadə etmək olar. Bu, indiyə qədər olan maskalarla bağlı bir sual qaldısa, onları qeyd edin, cavablandırım. Əlavə suallara sonda baxacağım. Hələ ki, əlavə suallar gəlir. Gəldik arındırıcı maskaya. Arındırıcı maska haqqında soruşmuşduz. Leyla xanım. Arındırıcı maska da həmçinin qarışıq, yağlı dərlər üçün nəzərdə tutulub, tərkibində gil var, gillə hazırlanmışdır. Bu da dərimizdəki o yağ-su balansını normaya salır, artıq yağlılığı aradan qaldırır. Məsamələri həmçinin sıxmaqda, məsamələri daraltmaqda kömək edir. Əgər sızanaqlarınız varsa, istifadə edə bilərsiniz.
sızanağa səbəb olan bakteriyaları aradan qaldırır. Onların orada sızanaq əmələ gətirməsinin gətirməsinə mane olur. Tərkibində evkalipt yağı var. Bu da dərini təravətləndirməyə, nəmləndirməyə kömək eləyir. Daha sonra çoban yastığı yağı var tərkibində. Bu da dəridə sakitləşdirici təsir göstərir. Həm nəmləndirir dərini, həm də sakitləşdirir. Daha sonra tərkibində nə var? B vitamini var, C vitamini var. Bunlar da çox güclü antioksidantlardır. Dərimizi ətraf mühitin təsirlərindən, zərərlərindən, toksinlərdən qoruyurlar. Belə, deməli, arındırıcı maskanı kimlər istifadə edir? Qarışıq, yağlı dərisi olanlar, məsamə problemi olanlar, sızanağı olanlar arındırıcı maska istifadə edə bilərlər. Arındırıcı maskada həmçinin istifadə qaydası yenə də göz ətrafına, dodaq ətrafına olmaz. Qalan bütün üz nahiyəsinə tətbiq edirik. 15-20 dəqiqə maksimum gözləyirik, sonra ilıq su ilə yuyub təmizləyirik. Və ardından da təbii ki, nəmləndirici kremləri tətbiq eləməyi unutmuruq bütün maskalardan sonra. Hər şey yaxşıdır, hər şey aydındır. Arada səs edin. Gəldi sakitləşdirici maskalar. Sakitləşdirici maskalar nə işə yarayır? Əsasən, qıcıqlanmış dərini sakitləşdirməyə kömək edir. Əgər üzümüzdə qızarıqlıq olursa, qırmızılıq varsa, onu azaldır, aradan qaldırır. Əsasən, həssas dərilər üçün uyğun olan maskalardır, sakitləşdirici maskalar. Dəri problemi olanlar, məsələn, eczemadır, sədəfdir, gül xəstəliyi, rozasiyası olanlardır. Onlara əsasən sakitləşdirici maskalar təqdim eləmək lazımdır, onların istifadəsinə uyğundur. Bizdə də nə var sakitləşdirici maskalardan? Dinləndirici kağız maskası, ekranda görürsünüz, bənimşəyə rəngdə olan. Və aloe vera maskası. Bu ikisindən birini istifadə eləyə bilərlər. Həssas dərilər, dəri problemi olanlar, eczema, sədəf, gül xəstəsi, rahatlıqla istifadə etmək olar. Siz sağ olun, Aytan xanım, təşəkkür edirəm. Keçək birinci dinləndirici üz maskası. Tərkibində nələr var? Deməli, çox ekstraktı var, yaşıl çay ekstraktı var və lavanda yağı var tərkibində. Bu üç bitki də bilirsiniz də yatışdırıcı, sakitləşdirici, dinləndirici təsir göstərirlər üzə, dərini sakitləşdirməyə, yenilənməyə kömək edirlər. Tərkibindəki o çoban yastığı bilirsiniz ki, anti-inflamator təsiri var, yəni iltihab əleyhinə təsir göstərən bir bitkidir. Ona görə də dərədə əgər qıcıqlanma varsa, həssaslıq varsa, qızarıqlıq varsa, onları aradan qaldırmağa kömək edir. Daha sonra yaşıl çay var dedik. Bu da antioksidantdır, yəni bizi toksinlərdən, zərərli maddələrdən qorumağa kömək edir. Və lavanda yağı var dedik. Lavanda da bilirsiniz ki, stres əleyhinə təsir edən bir bitkidir. Yəni, üzdə əgər yorğunluq varsa, stres varsa, onları aradan qaldırmağa bir növ kömək edir. Bu maskanı rahatlıqla eczema, sədəf, rozasiya kimi dəri problemləri olanlara verə bilərsiniz. Həmçinin əgər istəyirsə, üz dərisi yorğun görünən biridir, istəyir ki, o yorğunluq aradan qalsın. Onlara da verə bilərsiniz, yorğunluğu aradan qaldırır, üzdəki matlığı aradan qaldırır, üzə bir növ parlaqlıq, rahatlıq, dinçlik verir. Bu kağız maskaların istifadə qaydası hamısında eynidir. Hər dəfə təkrarlamayayım, bir dəfə deyim, hamısını aid edeyim.
Deməli, kağız maskanı açırıq, içərisindən parça maska çıxır. Yerləşdiririk bütün üzümüzə. Göz nahiyəsi var, ağız nahiyəsi var. Üzümüzə, üzümüzə yerləşdiririk. Minimum 10 dəqiqə saxlaya bilərsiniz. Maksimum 20 dəqiqəyə qədər saxlamaq olar. Sonra götürürsünüz yavaşca maskanı üzünüzdən və atırsınız. Bir dəfəli istifadə üçün. Və özündən sonra durulama tələb etmir. Yəni, üzünüzü ondan sonra yumursunuz. Əgər dərinizdə maskanın o, necə deyim, maska qalıbsa, yəni, sulu hissəsi belə deyim də, bilmədim necə təsvir edeyim. Onu üzünüzə masaj hərəkətləri ilə tətbiq edə bilərsiniz yenidən. Amma yumursunuz. Bu, bütün parça maskalarda eynidir istifadəsi. Daha sonra dinləndirici maskalardan, sakitləşdirici, yatışdırıcı maskalardan aloe veranı məsləhət görə bilərik. Bu maskada həmçinin dediyim kimi dərini sakitləşdirməyə, nəmləndirməyə, dərimizi qidalandırmağa kömək edir. Bilirsiniz də aloe vera əsasən sakitləşdirici bir bitki növüdür. Məsələn, günəşdən yananda belə, günəş altından, günəş yanıqları olduqda belə aloe veralı bir hər hansı bir kremi vursaq, o dəqiqə görürsünüz ki, sakitləşmə yaranır həmin nahiyədə. Bu da onun üçün də. Əgər üzünüzdə qıcıqlanma varsa, qızarıqlıq varsa, qaşınma kimi hisslər varsa, o zaman bu maskanı istifadə edə bilərsiniz ki, həmin o narahatlığı aradan qaldırsın. Bunun da tərkibində həmçinin aloe veradan başqa çoban yastığı var. Bu da iltihab əlaqə göstərir. Bu xüsusiyyətindən də istifadə eləmək olar. Və tərkibində ayni səfa var. Ayni səfa da bizim kremimiz var, bilirsiniz, ayni səfa dərimizi bərpa eləmək üçündür. Burada da həmçinin eyni işi görür. Yəni, dərini bərpa eləməyə kömək edir. O, həmin o qıcıqlanmadan dolayı ola bilər ki, üzümüzdə qaşınma var, pul-pul tökülmə ola bilər, çox qaşınmadan dolayı, qoruluqdan dolayı. O zaman həmin insanlara da bu maskanı tövsiyə edə bilərsiniz ki, üzündə sakitlik yaratsın. Belə, dəriyə rahatlıq, fərahlıq, rahatlama hissi verir birini. Bunu da həmçinin, dediyim kimi, dəri problemi olanlara da verə bilərsiniz. Ekzema, rozasiya, həssas dərilər, sədəf kimi xəstəliyi olanlara vermək olar. İstifadə qaydası da eyni qaydada, yenə də yumruq bunu da üzümüzdə qalmalıdır. Suallara baxan varsa. Salam. Aha, gəldik. Digər maska növləri nəmləndirici maskalardır. Nəmləndirici maskanın da xüsusiyyətləri nədir? Əsasən, dərimizi nəmləndirmək üçün nəzərdə tutulan maskalardır. Dəri bariyerimizi gücləndirməyə kömək edirlər və əsasən, quru dərilər üçün nəzərdə tutulmuş maskalardır. Burada da bizdə hansı maskalar var? Ekranda görürsünüz, göy rəngdə olan, mavi rəngdə olan hidro nəmləndirici maska var. Digər yaşıl rəngdə yenə də aloe vera maskası həm nəmləndirici maska kimi gedir, həm sakitləşdirici maska kimi gedir. Və nəm maskası, bu da həmçinin quru dərilər üçün nəzərdə tutulmuş maskadır. Baxaq bir-bir nə işə yaradıqlarına. Nəmləndirici üz maskası. Bu, xüsusən quru dərilərə tövsiyə edə biləcəyiniz bir maskadır. Dərini nəmləndirməyə, üzdə dolğunluq yaratmağa kömək edirlər. Həmçinin də hyaluronik asid var tərkibində. Müntəzəm istifadədə incə xırda qırışlara yaxşı təsir edir. Düzdür, tam açılma yaratmır. Bu parça maskalardan belə wow effekt gözləmək düzgün deyil. Amma ki, nisbətən qırışlarımızın qırışlara dolğunluq verərək hamar görüntü yaradır. Dərini yumuşaldır, nəmləndirir. Serum var, bu da dərimizdə İtirdiyimiz elastikliyi bərpa eləməyə kömək eləyir.
dərimizi parlaqlaşdırır, canlandırır. Dəniz suyu var tərkibində. Bu da dəniz suyu minerallarla zəngindir, bilirsiniz. Bunun sayəsində də dərimizi dərinləməsinə təmizlik həm də eləyir və təzəliyir dərimizi. İstifadə qaydası yenə də eyni qaydadadır. Parça maskaları günün istənilən saatında eləyə bilərsiniz. Fərqi yox. Məsələn, parça maskaların belə bir xüsusiyyəti var. Məsələn, hər hansı bir qonaqlığa gedəcəksiniz ya da makyajınız istəyirsiniz ki, bugün daha qəşəng görsənsin üzünüzdə. O zaman bir parça maska istifadə eləyib dərinizə həm nəm verə bilərsiniz, həm də makyajın daha yaxşı oturmasını təmin eləyə bilərsiniz. Bu məqsədlə də istifadə eləyə bilərsiniz. Ona görə günün hansı saatı sizə uyğundur istifadə etmək olar parça maskaları. Digər maskaları axşama salsanız daha yaxşı. Həftədə parça maskaları həftə iki dəfəyə qədər istifadə etmək olar. Daha sonra aloe veradan danışdım. Keçək nəm maskasına. Nəm maskası da yenə də quru dərilər üçün nəzərdə tutulmuş bir maskadır. Tərkibində bunun da evkalipt yağı var. Dərini nəmləndirməyə kömək eləyir, dərini təravətləndirməyə kömək eləyir. Burada artıq yağ, zaten quru dərilər yağlıq olmur. Bu sadəcə dərimizdəki yağ balansını, su balansını bir səviyyəyə gətirməyə kömək eləyir. Tarazlaşdırır onları. Daha sonra dəri bariyerimizi gücləndirmək üçün bu maskadan istifadə edə bilərik. Quru dərilər üçün maskadır. Yəni, quru dərili bir xanım sizdən bir maska istəyirsə, mütləq verəcəyiniz maskalardan biri nəm maskasıdır. Belə, bunun istifadə qaydası yenə eyni qaydadır. Bütün üzümüzə tətbiq edirik. Və gözləyirik 15-20 dəqiqə. 20 dəqiqədən artıq gözləmək olmaz. Və daha sonra üzümüzü yaxşıca ilıq su ilə yuyub təmizləyirik. Kağız maskalar, bir dəfə istifadə edirsiniz, üzünüzdən çıxartdınız və atırsınız. Təkrar istifadə etmək olmaz. Maskalarımız həqiqətən çox gözəldir. Yay olduğuna görə, aha, BH-dan başqa hər birini istifadə edirəm, çox gözəldir. Bəli, siz razıyam sizinlə. Təşəkkür edirəm, bəli xanım. İkinizi bölüşdünüz bizlə. İndi gəlirik aha BH maskalarına. Yerinə düşdü. Var peeling maskalar. Peeling maskalar nə edir, nə işə yarayır? Bu, ölü dərini dərimizdən təmizləmək üçündür. Dərini yeniləyib parlaqlaşdırmağa kömək edir. Həmçinin də dəridə hamar bir görüntü yaratmağa köməkçidir. Niyə hamar görüntü yaradır? Çünki ölü dəriləri təmizləmədikcə üzümüz başlayır pütür-pütür görsənəyə belə deyim də. Makyaj etdikdə belə üzümüzdə yaxşı oturmur. Çünki ölü dəriləri arındırmayanda üzümüzdə ölü dəri olduğuna görə hamısı üzümüzə nə tətbiq edirik, üzə çıxır da bir növ belə deyim. Ona görə bu peeling maskaların işi odur ki, o həmin o pütür görüntünü aradan qaldırıb dərimizi hamarlaşdırsın ölü dərilərdən. Bunlardan da bizdə nə var? Aha BH turşulu kağız üzü maskası var və enzim peeling. Yəni enzim maska var. Ekranda görürsünüz. Aha BH qırmızı rəngdə olan
enzim maskada çehrayı renkte olan. Yaxşı olar ki, məsələn, bayaq Xəyali xan da qeyd elədi, AHA, BH maskalarını yayda istifadə etməyək. Əgər ilk dəfə istifadə edəcəksinizsə, ya da istifadə edirsinizsə, ancaq axşamları istifadə edir. Elə enzim maskanı da, AHA, BH maskanı da axşamlar istifadə etməyiniz tövsiyədir. Çünki bunların tərkibində olan maddələr, o turşular, bizim dərimizi günəşə həssaslaşdırır. Ona görə yayda istifadə etməməyinizi tövsiyə edirəm. Əgər istifadə edəcəksinizsə də axşam və səhərdə günəş kremi mütləq istifadə olunmalıdır. Birinci baxaq, enzim maska. Enzim maska burada tərkibində güclü aktiv maddələr var. Dərimizi canlandırmağa kömək edir. İçərisində vitaminlərlə zəngindir. Dərimizi qidalandırır, yenilir. Tərkibində nar ekstraktı var. Bu da bizim dərimizi sərbəst radikallardan qoruyur, üzümüzü canlandırır. Daha sonra ananas enzimi var. Ananas enzimi dərimizə nə vəd edir? Dərimizin elastikliyini artırmağa kömək edir. Belə bir özəlliyi var. Dərimizdə aydınlıq bir görüntü yaradır. Dərimizə enerji verir. Bir sözlə, əgər dəridə boğunuqluq varsa, matlıq varsa, yorğun görüntü varsa, həmçində ölü dərilərdən dərimizi arındırmaq istəyiriksə, bu maskanı tövsiyə eləyə bilərik. O yorğun görüntünü aradan qaldırır, matlığı aradan qaldırır, daha sonra ölü dərilərdən arındırır üzü, enerji verir dəriyə. Bu da enzim maska. Və AHA, BH yüz maskaları. Bu maskanın tərkibində dediyim kimi turşular var, glikolik asid var. Bu dərimizi ölü dərilərdən təmizləməyə kömək edir. Dərini parlaqlaşdırır. Glikolik asidin dəri rəngini açma kimi özəlliyi var. Dərimizin ona görə rəngini açıb parlaqlaşdırır, canlı görünməsini təmin edir. Salisilik asid var tərkibində. Bu da həm məsamə problemini aradan qaldırmağa kömək edir, həm də sızanaqlar varsa, onlar üçün çox yaxşı aktiv maddədir. Ölü dərilər də həmçinin təmizləyir üzümüzdən. Bu maskanı qətiyyən dəri problemi olanlara vermək olmaz. Ekzemadır, rozasiyadır, sədəfdir, həssas dərisi olanlardır. Bunlara olmaz qətiyyən, daha da şiddətləndirə bilər. Üz problemini daha da şiddətləndirə bilər, qətiyyən olmaz. Bir də nə deyəcəkdim? Əgər üzünüz ola bilər ki, heç dəri probleminiz yoxdur, amma həssaslıq var üzünüzdə. Özünüz də bilmirsiniz ki, həssaslıq var üzümdə, məsələn. O zaman istifadə edəndə bu maskanın üzünüzdə birdən-birə yanma hiss eləyə bilərsiniz. Məsələn, mən üzüm yoxlamaq üçün götürmüşdüm bu maskanı. Üzüm həssas olduğuna görə maskanı tətbiq edən kimi üzümdə yanma hissi başladı. Yəni, mən dözə bilmədim. Əgər dözülməz bir yanma hissi varsa, o zaman 10 dəqiqə gözləməyə ehtiyac yoxdur qətiyyən. Tez üzünüzdən maskanı çıxardırsınız və yumursunuz. Dediyim kimi, kağız maskaları üzdən yumurduq, üzümüzdə qalmalıydı. Amma AHA, BH elə bir maskadır ki, turşular olduğu üçün ona görə əgər yandırırsa üzünüzü mütləq yumaq lazımdır ondan sonra. Belə, dediyim odur ki, yəni həssas dərilər istifadə etməsin. Amma digər yağlı dərilər, məsələn, elə quru dərilərdə əgər heç bir problem yoxdursa istifadə edə bilərlər, çox yaxşı təsir göstərir, çox effektli maskadır həqiqətən. Belə. Suallara baxın. Yağlı üz dərisinə parça maskaların hamısını istifadə edə bilər. Hamısını istifadə edə bilər. Elə bir şey yoxdur ki, istifadə edə bilər.
etmez. Kağıt maskalardan. Bir de baxın telefonu. Bir dənə ola bilər ki, nəmləndirici maska uyğun olmasın. Amma burada hyaluronik asid istifadə olunub, amma o dərəcə yüksək bir faizdə deyil. Ona görə istifadə edə bilərlər yağlı dərilərdə. Belə. Gəldi oksigen maska. Ruiza xanım, bəli. Siz sağ olun. Maskaları üzdən, maskaları tətbiq etməmişdən öncə üzümüzü üz yuma geriyindən yuyuruq. Fatimə xanım, sizin sualınızı cavablandırıram. Yəni, maskaları üzümüzdən yuduqdan sonra yenidən üz yuma geli və yaxud hər hansı bir təmizləmə vasitəsini istifadə etməyə ehtiyac yoxdur. Deyir. Üzümüzdən yaxşıca təmizləyirik. Ola bilər ki, gil maskasını üzünüzdən yuduqdan sonra ehtiyac hiss etsəniz, üz yuma vasitəsi istifadə edə bilərsiniz. Amma yaxşı yuyub təmizləyirsinizsə, ehtiyac yoxdur üz yuma gelin. Buyurun, teşekkür ederim. Teşekkür ederim Samirə xanım. Mutlarım. Oksigen maska. Oksigen maska da qarışıq yağlı dərilər üçün hazırlanmış bir maskadır. Amma quru dərilərdə istifadə edə bilərlər. Heç bir problem yoxdur. Bu maskanın əsas vəzifəsi dərimizi dərindən təmizləməkdir. Yəni, məsamələrin ən iç qatlarına daxil olaraq oradakı bütün kiri, yağı, bakteriyaları üzə çıxarmaq üçün istifadə olunur. Dərinləməsinə təmizlik istəyiriksə oksigen maska istifadə edə bilərik. Tərkibində oksigen olduğuna görə oksidləşmə yaranır orada. Hüceyrələrimizi hərəkətə keçirir və bütün o bir növ qaynama effekti yaradır üzdə. Bütün nə kir, yağ varsa hamısını təmizləyir. Və tətbiq eləyəndə görəcəksiniz bir müddətdən sonra köpük yaranma. Bu da oksigenin təsirindəndir. Köpüklənir üz. İstifadə qaydası necədir? Tətbiq edirik üzümüzə. 10-15 dəqiqə gözləyirik ki, bütün üzümüzdə o köpüklənmə prosesi sona çatsın. Sonra bol suyla yuyuruq. Üzdə biraz, necə deyim, sanki üzdə qarışqa gəzirmiş kimi belə bir hiss ola bilər. Bu diskomfortluq yaradır biraz. Amma əmin olun ki, yəni, bu oksigen maska sayəsində bütün məsamələrdəki o kirlər, yağlar tamamilə təmizlənəcək. Biraz diskomfort hissi olsa da, yəni, təmizlik mükəmməldir. Ona görə dözməyə dəyər. Aha, tez köpüklənir, bəli. Demək olar, tətbiq edən kimi başlayıb köpüklənməyə. Belə, gəldik gözənək sıxlaşdırıcı maska, məsamə daraldırıcı maska. Bu, əsasən adından da göründüyü kimi, dərini sıxmaq üçün, məsamələri sıxmaq üçün, daraltmaq üçün nəzərdə tutulmuş bir maskadır. Tərkibində dəniz suyu var, dəniz suyu da bayaq dediyim kimi minerallarla zəngindir və məsamələrimizi açır, dərinləməsinə təmizlik eləyir və daha sonra məsamələrimizi yığmağa kömək edir. Yaşıl çay var tərkibində, bu antioksidant təsir göstərir. Daha sonra, belə, əsasən məsamə problemi üçün nəzərdə tutulur. Əgər məsamə problemi varsa, geniş məsamələr varsa, xüsusən bilirsiniz, məsamələr daha çox yağlı dərilərdə olur. Onlara tövsiyə edə bilərsiniz rahatlıqla. Belə. İstifadə qaydasını yeni qatılanlar ola bilər olsun aramızda.
istifadə qaydasını təkrar edeyim. Parça maskalarda hamısında eynidir. Çıxarırıq, üzümüzə yerləşdiririk. Təxminən 10-20 dəqiqə ərzində saxlayırıq. Minimum 10 dəqiqə, maksimum 20 dəqiqə saxlayırsınız və sonra götürüb maskanı atırsınız. İkinci dəfə istifadə etmirsiniz və üzümüzü yumuruq bundan sonra. Bu qədər. Demək olar ki, təlimimiz məncə yekunlaşdı. Dinlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. İndi yavaş-yavaş suallara baxın. Görüm nələr yazmış. Maskalar haqqında hər şey ümid edirəm ki, aydındır. Nəsə qaranlıq qalan bir şey oldusa, deyin, təkrar izah edeyim. Sonra yekunlaşdırarıq təlimimizi.